Ben adım Serdar. Data Oku Mərkəzində arxitektura yönelisi boyu çox adında oku gel atırmam. Mən data gelişini əldim. Üzü arxitektura dizayn yönelisi boyuca kızı qarədim. Kin bu datanı bana dostlarım təfsir etdi. Hazırda birinci ayda oku tutmuz. Avtokartda işe tutmuz. Şerzad Damla'dan malumatları yegəb olduq bizərəm. Şerzad Damla ders ötüşlərində gəb yox. Yaxşı ürgətədi, yaxşı çüntürədi, əməli, nəzəri. Çünminkan nərsələrin yanına gəlib, üzümü düşünü vasit dərəcəsinə isə çüntürüb, malumat bərk etədi. Məsələn, birinci ayda avtokartda işe tutmuz. Avtokartda azı bir üyünü bitirə gəldik. Azı hiprindəmiz bizə əhəmiyyət vermədi 10 dərəcə deyik. Məsələn, kəvrüşləri, hər bir santimetrləri, metrlər nəcə, mənərsən düşünüb, örgənib bayatırmız. Bir yerə gəlgəndək, ən çənərsən örgənib aldım, üzümə gərəkli. Əxəmiyyə, məsələn, üyünü, məsələn, əxəmiyyət bəlmədi onlar sələndəcə, beydən məsələn, ya düşünüb, bilib, puntlar ürgənib bayatımız. Gələcəkdə öz üstümdə köpürək iş çəkə və şu yönələşim boyunca profesyonel dərəcəkə yetişikə, yəkin, mütəxəssisi boyunca məqsəd qoyganmı.